Mübarizlər diyarından bir dənə də olsun mübariz deputat çıxmadı ki, xalqın yanında olsun. Biləsuvar rayon sakinləri, Qarabağ əlilləri, bələdiyyənin icra orqanlarının deyə bilmədiklərini ya da demədiklərini Kanal 13-ə bildirdilər. Rayonda gedən hadisələrlə bağlı bunu deyə bilərəm ki, bu təkcə bu dünəndən yaranan aqsaq deyil ki, bu illərlə yığılıb qalan yazıq zavallı Beləsvar xalqına yığılıb qalan əsəbi mi deyim, necə adlandırım bilmirəm. Siz bilirsiniz ki, illərlə bizim bir dənə layiqli övladımız olmadı ki, bir dənə deyirlər mübarizlər diyar deyirlər adətən. Yəni mübarizlər deyəndə bu bir nəfərdən söhbət gəlmir, bir neçə mübarizlər. Bir dənə mübariz tapılmadı ki, bizim deputatımız olsun, 20 il. 20 ildir bizdə. Bizdə bütün icra başçısından tutmuş, bütün sahələrdə məmur sastava ancaq qıraqlardan gəlir. Bizdə bir dənə elə bir normal kişi yoxdur, yəni vəzifədaşıya. Bu günləri Beləsvar rayonunda Mahir Quliyevlə əllərlə gedən adamlar nəyə görə həbs olunmuyor? Bizə indiyə qədər qoyulan icra başçıları, hərəsi gəlib, kim burada icra başçısı oldu, mal-mülk sahib olur. Məsələn, keçmiş icra başçısı Adil Məmmədovun burada 1000 baş cins malı var, ferması var, torpaq sahələri var. Adil Məmmədov orada öz vətənində də var idi Oğuzda. Yəni vətən doğulduğun yerdən başlayırdı, o mənimlə demək istəyir. Bölgə aparmıram mən burada. Mən də 7 il vuruşmuşam, 3 dəfə yaralanmışam. Mənim bir sotum yoxdur məsələn. İstəmirəm, deyir, sadəcə demək istəyirəm ki, o birisini çıxardılar, bunu gəldilər, o da gəlir. Deputat qoyurlar, indi təzənin yoxdur da, təzə seçilir. Xan Hüseyin Kazımın olsun. Burada mal-mülk sahibi olur. Yəni ancaq məmurlara torpaqlar, zatlar verilib. Bu insanlar da narazı qalan səbəblərdən, yəni yığılıb qalan səbəblər sizə söyləyirəm də, mənim düzgün məcəlçə. İllərin problemi. Ha, indi bax illərin problemidir. Məsəl üçün deyirəm. Bax problemlərin ən böyüyü. Nədən yaranan problemin ən böyüyü? Məsələn, əgər 10 min hektar bu məmurunsa, 2 min hektar bu məmurunsa, suarma vaxtı olur. Cəmi 10 gün, 15 gün ərzində o suvarılmalıdır da. Həmin, məsələn, mənim 1 hektar sahəm var, onun 10 min hektar sahəsi var. O məmurun ki, suarını, mənim illik ruzim o 1 hektardan çıxır. Mənim o 1 hektarı məhv olsa, 1 hektarı məhv olsa, deməli mən illik ruzimdən qalmış oluram. İllik ruzimdən qalmış oluram. Ancaq o 10 min hektarın suarını qalır. Və taxılın yığılması, o da 10-15 gün. O da 10-15 gün çəkən haqqısaqdır. Taxıl kombaynlar hamısı məmurların taxılın başlayır yığmağa, bizim taxıllar tökülür yerə. Yəni illik ruzimiz məhv olur, çıxır gedir. Belə ki, bu vətəndaşlar Biləsuvarda baş verən son hadisələrdən və rayonda baş verən özbaşınalıqlardan danışdılar. Həmçinin Biləsuvarda icra hakimiyyəti qarşısında etiraz zamanı saxlanılanlara, əhaliyə gəlib çatmayan yardımlara, Elmar Quliyevin həbsindən, amma ətrafının hələ də rayonda əllərini, qollarını sallayaraq gəzmələrinə münasibət bildirdilər. Vətən uğrunda canlarından keçən Qarabağ əlillərinə edilən hörmətsizlikləri, şəhidin nə qəbrinə, nə də ki ailəsinə hörmət göstərilmədiyini, bir vaxtlar düşmənlə mübarizə aparan oğulların indi isə yoxsulluqla sınağa çəkildiklərini qeyd etdilər. Böyükü gündə Qarabağ əli dolanmırsa, yaşamırsa, vətəndaş demək ölür. Yəni bunu bu cür qəbul edək. Şəhid ailəsi dolanmırsa, şəhidə hörmət qoyulmursa, böyükü gündə Biləsuvar rayon Bəyədili kəndində şəhidin qəbri təhqir olunub. Bilər, şəhidin qəbri üstündən Azərbaycan Respublikasına aid olan ən azından bayraq təhqir olunub. Bu millətin təhqiridir. Bu dövlətin təhqiridir. Ən azından bugünkü gündə nə icra başçısı, nə polis rəisi, nə rayon prokuroru bir dənə adam çıxartmadığı ortalığa ki, bu qəbrin təhqir olunması, şəhidin təhqir olunması, şəhidin bugünkü gündə ən azından təhqir olunması bütün dövlətin, millətin təhqir olunmasıdır. Qaldı ki, bu millət niyə yığılıb icra hakimiyyətinin qabağına? Birinə yardım verilməmişdi, ondan bağlı gəlmişdi. Birinə söz verilmişdi ki, sizə şey veriləcək. Nədir bunun adı? Məşğulluqdan pul veriləcək. O yazılmamışdı, onunla əlaqədar gəlmişdi. Cəmaat gəlmişdi ona dərdin deməyə. Sadəcə adam çox idi dərdin deməyə. Sonrakı məsələdə təxribat da hansı formada yarandı, hamımız bilirik ki, o mayor xanlar gəlib itəliyib onu, uşaq adamlardan biri.
bitəlib, yıxıb yerə, yıxılandan sonra onu silib çıxartmaq istəyiblər. O da pilləkəndən yapışıb getməyib, elə hay-küy düşüb. Orada da əsəbi insanlar, orada sadəcə biraz incə insanları başa düşmək lazım idi. Yəni hər kəsin psixologiyası var da, yəni kütlərin psixologiyasını başa düşmək lazım idi ki, bu indi o zaman deyil, mən bunun üstünə qışqırım, mən bunu hazırlayayım. Onsuz da insanlar dolub qalmışdı. Mən tutulanlar barəsində demək istəyirəm ki, bir mənalı şəkildə deyirəm ki, tutulanlar ədalətli tutulmayıb, sadəcə hadisə törədir, bu hadisələrlə əlaqədar kimsə məsuliyyət daşımalıydı. Məsuliyyəti polis özlərindən atıb, yazıq o əzilən xalqın üstünə atıb, o əzilən, o yardım dalıcə gələn insanları da tutdular, həbs elədilər, qoydular ora. İndi bu dəqiqə demək olar ki, biz düşüb bir struktur olaraq rayon polis şöbəsinin üzərində. Çünki küçlər axışır, bu dəqiqə icra aparatı. İcra aparatında gedən şəxslər kimdən nəyə tələb eləməlidir? Nəyə tələb eləməlidir? Bu biraz yanlış fikirdir mənim aləmimdə. Ona görə ki, orada oturanların əksəriyyəti cinayətkardır. Bu deyil. Yəni, əgər bir təşkilatın, bir rayonun rəhbəri tutulubsa, indi təsdiqini tapacaq, tapmayacaq, real görüntülər var, indi o hüquq-mühafizə orqanlarının içindir. Amma sadəcə orada yerdə qalanlar 2-ci, 3-cü, 5-ci dərəcəli adamlardır. İnsanlar gedib onlardan nəyə tələb eləməlidir? Bəyək də onlara o yardımla bağlı, sosial yardımla bağlı, Heydar Əliyev fondundan göndərilən yardımla bağlı kimlər nəyə deyəcək mənə maraqlıdır? Oğlum məndən soruşur, deyir, ata, sən Qarabağ əldisən. Dövlət sənə nə verib ki, mən sən gedən yolu gedim. Mən nə deyim, mən nə deyim, mən nə deyim o uşağa.